Vaxtınız xeyr olsun. Bu gün mart ayının 30-u, 20 2024-cü Osmanqızı kanalının canlı yayımınızdır. Bu gün hər şənbə günü olduğu kimi başa çatmaqda olan həftənin hadisələrini Amerika Birləşmiş Ştatlarının Teksas ştatının Dalı şəhərindən təhlici jurnalist Peydola Beymanla müzakirə edəcək Peydola müəllim. Hər vaxtınız xeyr olsun. Təşəkkür edirəm. Xeyr olsun. Xeyr <laughs> olsun. Sevinç Xanıma, izləyicilərə. Biz ə, bugünkü verilişə ə, bir çox ə, Çox yaxşı qəşəng başlıqlar var idi və biz dilema seçim qarşısına qalmışdıq və bu başlıqların 75 faizi beydola bəyənməsibdi. Paqırşqalarının dırdırını buraxıb və s. yerə gəldi ki bu aptlar. Amma ümumiyyətlə bu günki yayımımızda biz ə, başlıqda gördünüz kimi Əliyev necə qapı arxasında qaldı? Həqiqətən də 5 aprel öncəsi vəziyyət bizə nə deyir? Eləcə də biz Lavrovun son müsahibəsində müzakirə edəcəyik ki, onların dərdi nədir və nə üçün xarici işlər naziri növbəti dəfə buna reaksiya göstərmir və maşınlarla da bağlıs söhbətimiz var. Taksi mövzusu çox adam bu məsələ üzərində baş sındırır və bizim də bu gün bir ə, versiyamız olacaq. Yere gəlmişkən məlum olub ki, ABŞ-ın sanksiyasına məruz qalan AvtoVAZ Azərbaycanda Lada maşınları yığacaq. Sizdən ənənəvi xahiş bu verilişi bəyənin və paylaşın. Bizə başlayırıq. Belə məndən istərdim ki, hər halda biz bu pokrişka söhbəti ilə başlayaq. Rəhim <laughs> Əliyevin dörd paxtırışkasını dördün də buraxması və ə, faktiki olaraq bu həftə, yəni 5 aprel Brüssel görüşü məlum olandan sonra ə, Paşinyan, Blinkin və von der Leyn. Ə Bakı buna etiraz edir. Etiraz edir, amma əvvəlcə ABŞ cavab verdi ki, bu Ermənistanın iqtisadi müqavimətini gücləndirmək üçündür. Amma AvroBirlik də mədənsə bir az da uzağa getdi və faktiki ordadır ki, özümüz bilərik. Ə Dördən də bu belə deyək, buna mı bənzəyir? Yəni artıq qatar gedib, özümüz bilərik, imkanın var idi, qoşulardın, qoşulmadın. Mə salam. Sizə də salam diliyirəm Sevinc xanım, izləyicilərə. O ki, qaldı sizin toxunduğunuz mövzuya. Mənim fikrim ondan ibarətdir ki, İlham Əliyev əgər bir sürücü kimi təsəvvür etsək, bir maşın sürücüsü, bir taksi sürücüsü kimi. Onda belə bir vəziyyət alınır ki, bu taksinin dört tekerlerin dördü də havasını itirip Necə deyirlər? Azərbaycan için çöküb, yatıb. Pakrışkaları yatıb. Azərbaycanda Bakıda belə bir misal var. Pakrışkaları yatıb. Bunların dört pakrışkalarının biri mən keçen verişdə saydım. Biri Qazaxstanın prezidenti Nursultan e, Tokayev'in paqrişqacıdır, o batıb. O birisi Türkiyənin paqrişqacısıdır, o da batıb. Bu vəradə biz ətraflı danışa bilərik. O birisi paqrişqacısı İran və nəhayət 4-cü paqrişqacısı Gürcüstan, o regionun qonşuları. Bunlar hamsi belə bir vəziyyət yaradıb ki, İlham Əliyevin dörd paqricəsi dördü də batıb yerə. Amma Stoltenberqin Bakıya gəlməsi və aprel ayının 5-də Avropada keçirilən üçtərəfli görüş bu mənim fikrimcə İlham Əliyevin əlindən hətta sürücülük vəsiqəsini almaq deməkdir. Yəni ki ona belə bir yəni onu elə bir vəziyyətdə qoyacaqlar ki, o da heç hürrə də bilməsin. İndiyə qədər hələ hürmək eə qabiliyyəti qalıb bun da. Dişləmək qabiliyyəti qalmayıb. Alıblar onun əlini, dişlərini sındırıblar. Tuta bilmir, dişləyə bilmir. Ancaq hürə bilər. Özü də hürməsə öz tulalarını tapşırır ki, o Hekmət Haciyev kimi Ayxan Ayxan Haciyev kimi tulalarına təhşirir ki, bir balaca hürün həm Avropanın üstünə, həm Amerika Birləşmiş Ştatlarının üstünə. Bilirsiniz, Avropanın üstünə hürməyi mən bir, qod, bir qədər də təəccübləndirmir. Amma Amerika Birləşmiş Ştatlarına açıq-aydın hürmək mən yadıma bir sizə gəlir. Azərbaycan da bir gözəl kəlmələr çoxdur. Onların biri lab məmürüəmə yatandı bu vəziyyətlə. Qarpuza bax, ə itə bax qarpuz yeyir. Bax bu çox yaraşır o Hekmət Haciyevə və və Ayxan Haciyeva. Onlar ikisi də bilmirlər kimə hürürlər. Ona görə ki mən belə bir e, İlham Əliyevə belə bir təklif eləyərdim ki, təsəvvür etsin ki o Gorbagor atası qəbirdən xortlanıb ayılıb gəlib yanında oturub o bu vəziyyətə nə deyərdi biz nə deyərdim mən ondan şəxsən tanış edim onu da çox uzun illər müşahidə etmişəm çıxışlarını hərəkətlərini və sair və sair belə bir vəziyyətdə o İlham Əliyev də deyərdi ki get özünə peşi axtar tap səndən siyasətçi çıxmaz İtəbəq qarpuz yeyir, yəni itəra qarpuz yemək ara və dördən də bu belə deyək də bir diplomatik fiyaskadır. Bunu belə də adlandırmaq onlar. Yəni bu hətta gətirib çıxmamalı idi ki, sənə ancaq etirazat eləmək qalsın və sənə də desinlər ki, sənlik deyil, özümüz bilərik. Əli ə bu və də oradan da belə baxanda bu regionun gələcəyidir. Bu bizim regionun gələcəyidir və biz başa düşürük ki, burada dramatik bir dəyişikliklər baş verir. Və sənin heç bir sözün eşidilmir və nəzərə alınmır və sən artıq belə deyək də artıq İləməliyev deyə də bilmir ki, məni də, də, də dəvət et. Yəni biz iyul ayından bəri səni dəvət edirdilər. Hər dəfə dəvət dama mən gəlirdim. Nədirdi İlham Əliyev deyirdi ki, nə bilim, əvvəl Şarl Mişel ona xoşuna gəlmirdi. Şarl Mişel nə bilim nəsə gülümsədir, dodaq altı nəsə dedi. Sonra məlum oldu ki, Hekmət Hacıyevin orada nəsə rolu olub. Hekmət Haciyev nə isə düzgün çatdırmayıb. Sonra deyirlər ki, yəni artıq özləri heç bir səbəb göstərmirdilər. Sadəcə olaraq yandaş bunların yanındakı politoloqlar bizə belə deyirdilər ki, bəs Yəni məmür prezident Ərdoğan getmib, ona görə biz getməmişik. Ərdoğan xəstədir, biz də getmirik. Yəni artıq səbəb də yoxdur getməməyə və açıq-aydın bir boykot getdi 8 ay və bu gün artıq onlar az rejim Azərbaycan rejimi olmadan bu görüşə keçirirlər və Bakı da artıq bunun fərqindədir ki, bu müstəsna əhəmiyyətli bir görüşdür. Yəni bizə nə edilməsinin aslı olmadı ki, ancaq ə, iqtisadi müqavimət. Yəni siz buna münasibətiniz yalnız iqtisadi müqavimət məsələsi deyil, bu da oradan da. Bilirsiniz, iqtisadət ikinci plandadır. Əsas məsələ siyasətdən gedir. Əsas məsələ ondan ibarətdir ki, siz unutdunuz Macronun adını çəkməyin. İlham Əliyev dedi ki, Makron olan yerdə mən orada iştirak etməyəcəm. Amma aprelin 5-də olan keçirilən görüşdə heç Makron yoxdu da. Makron yoxdur, amma söhbət ondan gedir ki, həm Anthony Blinkenin, həm xanım Fondlerlainin mövqeləri əsasən Fransa'nın mövqeyi ilə üst-üstə gəlir. Bunu unutmaq olmaz. Ona görə ki, Fransa'nın bu gün əhəmiyyəti qat-qat artır Avropa ölkələrində. Biz gördüyümüz vəziyyət bu uzun məsələdir. Qısa desəm belə çıxar ki, Amerikada gedən çətin bir vəziyyət, yəni ki, seçkilərin nə məlum, deməli, ə, nəticələri buna gətirib ki, Fransa özü öz li diləni irəli sürür ki Avropaya rəhbərlik etsin, siyasi rəhbərlik. Antony Blinken, bir Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin katibi kimi orada iştirak edir ki, Fransa'nı və Avropanın birliyini dəstəkləsin. Bunu İlham Əliyev görmür, görə də bilməz. Ona görə ki, e, siyasi cəhətdən həm kordudur, həm də kardır. Əslində Edo Məkmon var. Sadəcə olaraq məxsus bu görüşdə yoxdur. Əli. Çünki Brüsseldə sammit çərçivəsində keçirilir və Brüsseldə əslində Pashinyan-Makron görüşü də var. Bilmirəm başqaları iştirak edəcək. Amma məxusi olaraq Fonderlein, Blinken Pashinyan görüşündə isə Makron artıq heç iştirak də etmir və siz də məmla doğru dediniz ki, bəhanələrdən biri də buydu. Yəni Avropanı bu gün Varşava bax olmayacaq bir liderə görə baykot etmək ümumi etlə heç bir diplomatiya deyil. Əla xüsusən söhbət ölkənin gələcəyindən, regionun gələcəyindən gedir. Söhbət Azərbaycanın da gələcəyidir. Bütün Cənubi Qafqazın ki, Cənubi Qafqaz qlobal şimal olacaq, yoxsa qlobal Cənub Rusiyanın yanında qalacaq, yoxsa ki qlobal şimal. Yəni bu qədər açar bir əhəmiyyətli görüşdə artıq yoxsan. Bir də Sevinc xanım, mən onu qeyd etmək istərdim ki, siz fikir verdinizsə Azərbaycan diplomatiyasının nümayəndələri belə bir yeni bir fikir irəli sürürlər ki, Avropanın nümayəndələri, nümayəndələri, müşahidəçiləri Ermənistanda yerləşən çevriliblər NATO-nun qüvvələrinə. Bunu həm Lavrov deyir, həm də Azərbaycan diplomatları deyir. İndi mən burada bir şey qeyd etmək istəyirəm ki, görün nə dərəcədə volullar diplomatiyada ümumiyyətlə xarici siyasətdə zəif insanlardılar ki başa düşmürlər ki səbəb elə bir şərait yarana bilər ki Nikol Paşinyan o NATO onlar dediyi NATO nümayəndələrinin arasında həm də Türkiyənin əskərlərini dəvət etsinlər Ermənistanda bax onda mən maraqlanaram görüm İlham Əliyev nə deyir etiraz edirəm ki, Türkiyənin bir NATO ölkə, NATO ə, ə, təşkilatının üzvü kimi nümayəndələri Ermənistanda Ermənistanı Azərbaycandan müdafiə etsin. Bax, belə bir şərəyi anlamırlar onlar, amma bu yaxın gələcəkdə ola bilər. Bu NATO qüvvələri ə, məsələsi Ə, yəni dir bunu da elə etmək lazımdı ki, çox açıq üzə çıxmasın da. Amma üzə çıxdı. Əli. Ayxan Hacızadə bu həftə bunu dedi və sabahsı günü Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovu dedi. Əli. Yəni elə bir adamda təsir yarandır ki, Ayxan Hacızadə Rusi Xarici İşlər Nazirliyinin əməkdaşıdır. Yəni əli. axı bu qədər sözlər, fikirlər üzsüzə düşə bilməz. Ee, yani söz be, söz bilirsiniz. Yani bu da diyor ki evvelce icazə verilmişti. Bu kadar qədər ve artırıldı. 200 sonra isə oraya Kanada da əlavə olundu və bu oldu NATO qüvvələri. Lavrov da eyni şey ki, Bakı icazə verilmişti. Bu kadar sonra sonra deyir ora ABŞ, Norveç, Kanada da əlavə olundu və oldu NATO kuvveleri. Ee, bilmirəm bu belə deyək, sizin buna münasibətiniz, yəni bu Kariliasıdım, yoxsa ki birbaşa təlimatı Moskvadan almaqdımı? Yoxsa ki bu, bu Moskvanın ıı, sifarişidir də. Yəni burada artıq Bakının belə deyək, kreativlik üçün bir məkanı yoxdur. Məncəcə bu qlobal siyasətinin, siyasətin növbəti bir ə, prosesidir. Yəni ki, siz fikirlərmisinizsə, bu dəqiq Qərb ölkələri çalışırlar ki, Türkiyə ilə əlaqələri ə yaxınlaşdırırlar ki, Qara dənizdən Rusiyanı bir dəvəlik yox haləsinlər. Rusiyanın gəmilərini, Rusiyanın flotiliyasını. Növbəti məsələn Rusiyanı Cənubi Qafqazdan rahat eləməkdir. Bunu da bunu Vladimir Putin qabul etsə də, İlham Əliyevin ürəyinə düşürsə də, düşmürsə də, gəlmirsə də, bunun heç bir əhəmiyyəti yoxdur. Bunlar bu prosesi saxlaya bilməzdirl. Onların daha imkanları yoxdur. Ona görə Lavrovun o siz mənə göndərdiyiniz intervyusu mənə şəxsən onu göstərdi ki, Lavrov bir xarici işlər naziri kimi resurslarını itirib Ermənistanda. Hürməydən başqa bunların əlacı qalmayib. Həm Lavrovun, həm Putinin, həm də İlham Əliyevin bircə onların əllərində olan bir şey var hürmək hürülər amma əllərindən gələn bir şey yoxdur Belə bu çox maraqlı müsahibədir. Səbət Lavrovun Izvestiya qəzetinə video müsahibəsindən gəlir. Mən istəyirəm ki izləyicilərimiz bir hissəsini eşitsinlər, çünki birsiz bu həqiqətən bir abartılıqdır və Azərbaycan xarici işlər naziri hələ də buna ə, bir reaksiya verməyib. Amma maraqlı məqamlar var. Əvvəla Poşinyanı növbət hələ farsın uşağa adlandırır və sorusun yetirməs adlandırır. Biz eynilə belə Ukraynada olan narrativ, yəni Zelenskiy də bu cür sözlər deyirdilər. Əp. Məsələn mən ona deyir ki, də oradan da sizin dediyiniz məsələdir ki, əllərini üzmək, yəni artıq itiriblər, artıq belə də yaltaxlanmaqdan keçib. Gəlin bir yerdə izləyicilərimiz də bunu eşitsinlər. Poobeshchav Azərbaycanı что это только на два месяца, а через два месяца, the... Азербайджан, Евросоюз эту миссию удвоил, а сейчас туда еще направляются э, военнослужащие из Норвегии, Канады и Соединенных Штатов, превращая миссию в миссию северо Альянса. И э, вот вся эта история последних нескольких лет извращается и господином Пашиняном, и его сотрудниками, Burada bu bir, bir vermekte, da parlament Armenia. Siz bilirsiniz, kəsdə bir də error verməkdir də. Yəni mən əminəm ki, bu, a, bu, bu burada bu cür düşünülməyib də. Yəni təlimat yəqin ki, göndərilir, amma deyir ki, onu biraz öz sözlərinləndir, çox aydın olmasın ki, sən bizim təlimatımızın üzünə. Çünki bu bir biabırçılıqdır Azərbaycan adına ki, Azərbaycan XİN-in sözçüsü Rusiyax hünnən sözünün sözbə söz deyir. Amma hardasa error verib də. Yəni o qədər artıq narahatlar ki, olduğu kimi çatdırmaq üçün. Amma gəlin ardını izləyək. Baxın görək Avropanın, Paşinyanın məcbur etməsi ki, Qarabağ Azərbaycandır bunu desin. Görün Moskvada siz demə necə bir reaksiya doğulmuş. Lavrovun demişdi ki, byl в оппозиции и э возглавлял движение, которое было им создано. и которую, ну, все знали, э, имела связи с фондом Сороса, он декларировал выход. Лозунг у него, его движения был выход. Выход из ОДКБ и выход из Евразийского экономического союза. И был, а был лозунгом, Вот он поднял на улицах, э, выборов э, премьер-министра. Э, у них выборы в парламенте. И при этом заявил, что если эти выборы окончатся тем, что не меня изберут, мы армян и азербайджанцев к себе. И Пашинян был главным сторонником идеи того, чтобы работать на площадке Евросоюза и на площадке Соединенных Штатов. Они туда регулярно ездили в ущерб тем встречам, которые планировались на территории Российской Федерации. Но когда в 2022 году в Праге на так называемом саммите европейского политического сообщества, тоже придумка Макрона, они подписали документ с президентом Алиевым в присутствии Мишеля о том, что Карабах это Азербайджан, нас никто не поставил в известность. Путин потом сказал Пушину, на очередной встрече мы были удивлены э что вы так решили. Вау. Никаq izahat yox idi. Мы были удивлены. Biz də təəccübləndik. Bizə bir heç izahat vermədilər ki Qaraqov Azərbaycan da siz gedib imzalamasınız. Bir siz yəni bir anlığına təsəvvür edək ki söhbət Azərbaycandan getmir, başqa bir suveren ölkədən gedir. Üstündən bu müsabiqənin artıq 2 sutka keçib. Hələ də Azərbaycan xənininin buna bir reaksiyası yoxdur ki, bəs başqa necə olmalı idi? Bəs Qarabağ məgər haraydı ki? Ola bilməz. Nə Xarici İşlər Nazirliyinin belə bir ə, necə derlər, müraciət edin. Evet. Nə də İlham Əliyevin özünün. Ona görə ki, bu məsələ razılaşdırılıb, həm Lavrovun ə, Azərbaycan Xarici İşlər Nazirliyi ilə həm ondan qabaqki Xarici İşlər Nazirliyi ilə və həm də ə, İlham Əliyevin Putinlə. Mən bu barədə dəfələrlə danışmışam. Azərbaycanda hələ bu gün də ə, belə inana bilmirlər ki, İlham Əliyevlə Putinnin arasında ikinci Qaraqabax müharibəsindən qabaq müəyyən razılıqlar qol çəkilib ə müx, məxvi. Onu biz bəlkə bir 5 ildən, bəlkə bir 10 ildən sonra görəcəyik. Amma belə razılaşdırılma sadiş qol çəkilib. Yəni ki, o Qarağəbəyin Rusiya tərəfə verilməsi o cümlədən də İlham Əliyev başa salıblar ki, bu Qarağəb məsələsini biz həll eləməli deyilik. Biz əgər bu məsələni həll etsək Onda Rusiyanın cənubi Qafqazda heç bir vəzifəsi qalmır. Əsas vəzifəsi ondan ibarətdir ki, Dağlı Qarabağı Azərbaycanın qarşısına, Abxaziyanı, Ossetiyanı Gürcüstanın qarşısına qaldırsınlar ki, bu cənubi Qafqazda idarəçilik edə bilsinlər. Gürcüstanda nail olublar, məsələni həll ediliblər. Burda Azərbaycanda Nikol Paşinyan Putin elindən böyük bir arqumenti alıb çıxardıb tullayıb tarixinciliyə şönə. Deyib ki, Qarabağda mən əl çəkdim. İstəmirəm Qarabağı. Qarabağ Azərbaycanın torpağıdır. Putin, Lavrovun bu doğrudan da şokdur. Ona görə ki, əsas məsələ 30 il, 40 il, 100 il, 200 il bundan qabaq əsas məsələ elə o Qarabağ idi. Qarabağda ermənlərin yerləşdirilməsi idi. Onu da Putinlərindən alandan sonra başa düşür ki, Ermənistan bir tərəfdən çıxıb gedir, ikinci tərəfdən belə bir perspektivə alınabilər ki, Azərbaycan da fikirləsin ki, o doğrudan da ağıllı bir rəhbəri olsaydı, İlham Əliyevim yerində. Digər də ki, məsələ həll olunub da, rədd olub çıxıb gedirəm mən də Avropaya, NATO-ya. Amma İlham Əliyev bunu deyə bilmir. Burda əsas məsələ nəyə mübarətdir? Mənim nöqtəyə nəzərimlə. Əsas məsələ ondan ibarətdir ki, İlham Əliyev görür ki, bu gün başının başına Ermənistanda nələr gətirirlər? Rus mə, rusmərəmli qüvvələr. Eee, müxalifət, Kaçaryan, Le Le Sergiy Sarkisyan və s. və s. Şaxrimanyan Bunlar hamısı Rusiya tərəfindən tərpədən adamlar. Bu başa düşür ki, əgər Saba bu da razılığını versə Stoltenbergə və yaxud Antony Blinkenə və yaxud ə, xanım von der Leyenə Saba Azərbaycan da onun qarşısına daxili qüvvələr qalxa bilər. Çox gözəl başa düşür ki, həm xarici işlər nazirliyi sizin dediyiniz kimi, həm Müdafiə Nazirliyi, həm iqtisadi Nazirliyi, həm əsas nazirliklər və orqanlar, o cümlədən də xüsusi orqanlar Moskvanın rəhbərliyi altında işləyirlər. Bunu İlham çox gözəl başa düşür. Bunu 2 günə, 3 ilə dəyişə bilməzsən. Onda gəlir hamısını rədd etəsi çıxartsın, yeni və adamlar gətirsin. Amma onun heələ bir resursları da yoxdur İlhamın. Söhbət bundan gedir. Bizis men əvvəllər xarici işlər nazirliyində işləyəndə ə, biz Səvətivaqna təzə ayrılmışdıq. Və ona görə başa düşülən idi ki, xin rus dili idi. Mən orada Azərbaycan dili çox az kadrlardan idim. Ə, və açıq özümü biraz təklənmişdə hiss edirdim çünki voilà, qadın diplomat yox idi, mən birinci idim həm də ki, bilirsiniz, rus dillər bütün şöbələr, yəni bütün rəhbərlər, bütün diplomatlar rus dili idi. Əsas iş, iş iş dili belə də güya Azərbaycanca yazı əsas iş dili, amma ki öz aralarında hamı rus dilində danışırdı. Bax belə bir hə mühit idi. 30 hə. il sonra biz baxanda bugünkü xinə Azərbaycan diplomatiyası bu gün Azərbaycan dildidir. Rusya xassəlidir. Tamam, mən Rusiyanın nəzarəti altındadır və mən Bə bilmirəm hansı daha yaxşıdır, həqiqətən. <laughs> yəni bu gün əgər e, Bayxan Hacızadə Lavrovun sözbə-söz fikirlərini deyirsə və bu sadəcə bir errordur, bu bizə artıq deyir. Bu bizə ona deyir ki, tamamilə bizim xarici siyasətimiz, xarici kursumuz Moskvanın əlindədir. Siz bayaq deyəndə ki, dörd təkərı burax. Bu təkərlər hansılardı? Biri <laughs> Qazaxstan, Mhm. Türkiyə, İran, Gürcüstan, regionda olan ölkələr. Onların dördü də eee yeni müharibəyə əks, aksiyadır. Etiraz eləyirlər ki, İlham Əliyev Putinun göstərişi ilə yeni müharibəyə başlasın. Özdə burda söhbət eee Azərbaycan torpaqlarından getmir. İkinci Qarabağ müharibəsi birbaşa da ədalətli müharibə olub ona görə ki Azərbaycan öz torpaqlarını qaytarmaq istəyir. Qaytarıb qaytarmayıb o başqa məsələ, bu barədə ayrı bir mövzuda danışmaq olar. Amma əsas məsələ ondan ibarət ki, yeni bir müharibə Ermənistanın torpaqlarında gedə bilər. Bax buna etiraz edənlər 1 nömrəli Qazaxstan, 2 nömrəli İran, 3 nömrəli Türkiyə və 4 nömrəli Gürcüstandır. Deyirlər bizə müharibə lazım deyil bu yer regionda. Və salam Və faktiki olaraq bu ə, təklənməkdir də. Bu Bəli. daha da çox ə, o zaman isə izalasa və daha Bəli. çox Rusiya bağlanmalı, çünki yeganə belə deyək ə, ə, dayaq nöqtəsi elə isə Rusiyadır. Ə, yəni siz siz də razısınızmı ki, bu fonda artıq biz ə, müharibə təhlükəsinin də bir az səvoşduğunu görürük. Yəni həmin o belə deyək ə, Yəni həmin o mümkün potensial müharibəyə dəstək kimi görsənən ölkələr əgər bundan üz döndərilərsə, o cümlədən Türkiyədə ə, yəni bu nəzərə çarpacaq bir faktordur. Region əgər daha Rus daha təhlükəsiz əgər olur. Əgər Rusiyanın Ukraynada keçirdiyi müharibəsi olmasa idi, Rusiya Azərbaycanın əli ilə Ermənistanı çoxdan almışdı. Çoxdan almışdı. Amma Rusiyanın özünün başı qarışıb Ukraynaya. Onun resursları qalmayıb ki, yeni bir müharibə başlasın özü özü. Ona görə Azərbaycanın əli ilə, İlham Əliyevin əli ilə istərdi ki, Ermənistan'a müdaxilə etsin və çevrilik təşkil etsin. Yeni bir adam gətirsin. Görürsüz, paradokslardan ibarətdir ki, görün bu İlham Əliyev Nikol Paşanın paşını yayamır? Amma sabah Robert Kocharyan alçağın biri, daşnağın biri, nömrə 1. Bir. Əgər vəzifəyə gəlsə, belə çıxır ki, İlham Əliyev, Əliyevin ürəyindəndir. Genikopasına keçsin, Roberts Koçeryan gəsin. Bu nə deməkdir? 1-ci növbədə bu onu deyir ki, İlham Əliyev əsas məqsədi torpaqları qaytarmaq yox, vəzifədə qalmaqdır. O da ki, konflikt davam edirsə, vəzifədə oturacaq. Rusiyanın köməyliyinə. Ürəyindən keçən budur. Birisiz əslində ə, elə Lavrovun da çıxışında və digərlərində məsəl üçün Salavyovların və s. biz dönə-dönə Yerivanı itirəcək ifadəsi fikrinə eşidirik. Ə, əslində Paşinyan da bunu təkrarladı bu həftəki, ya keçən həftəyidiki, bəs müharibə yəni köməyə gəlməsəniz müharibə başlaya bilər və hətta Yerivan tutula bilər. Ə, yani bu böyle de Kiev narratifi değil mi sizce? Yani Ukrayna'da da Zelenskini devirecek, blitz olacak, uh, Kiev bizimdir vs. Yani buna mı benziyor? Yoksa bu böyle de ve Her taraf, her taraf blef edir. da blef edir, Moskva da blefedir. Ukrayna keşif uh, demeli Putin'in kuruşokuna. Bu uzun çəkən müharibə oxşayır. Amma Ermənistanda vəziyyət başqa gürdü. Ermənistan Rusiyanın təziqi altından çıxıb həm də ona görə ki, Rusiya Ukraynada başı qarışıb, Rusiyanın Putinim Ukraynada başı qarışıb. Onun nə resursları var, nə imkanı var, nə vaxtı qalıb. Qoca kişidir 70 yaşında ki yenidən bir müharibəni başlasın, bunu axıra bir çatdıra bilsin. Bu dəqiq Putinun daxildə vəziyyəti çox ağırdı. Həmin o Ukrayna müharibəsinə görə daxildə vəziyyəti gərgin idi. Seçkidə udduğuna baxmayaraq onun ə, gələcəyi doğrudan da belə çox dumanlıdır. Çox dumanlıdır. Amma o ki qaldı Ermənistana Nikol Paşinyan çox məa fikrimcə, bilirsiniz, axırıncı bir yəqin ki bir min ildə Ermənistan cəmiyyətini doğrudan da bir ağıllı, dərrakəli lider əmələ gəlib. Biz bunu alqışlamalıyıq Azərbaycanlı olaraq. Ona görə ki, Ermənistanı birinci növbədən Azərbaycan torpaqlarından uzaqlaşdırır. İkinci növbədə öz hərəkətləri ilə Azərbaycanı da, Gürcüstanı da, bütün Cənubi Qafqazı Avropa tərəfə dəvət edir. Bunu bəyənməmək xalqa xəyanət deməkdir İlham tərəfindən. Mən belə düşünürəm. Yəni bu Azərbaycan da dövlət maraqlarına uyğun trenddə və Ermənistan nə qədər Ukra Rusiyadan uzaqlaşacaqsa, bir o qədər Azərbaycan üçün dincə konuşaya çevriləcək. Biləbək, yeri gəlmişkəm bu həftə ə, Türkiyə Cümhurbaşkanı Erdoğan'ın da ABŞ'a səfərinin anonsu verildi. Və may ayının 9-u. Əvvəla mənə dostlar yazırlar ki, fikir verin may ayının 9-u. Həqiqətən də may ayının 9-u biz bilirik ki, Putin'in bir şou, şou günü idi, elə deyilmi? Paratkin idi. Və həmin gün onun dırnaqarası müttəfiqi Erdoğan Vaşinqtonda olacaq. Bəli, çox gözəl mövziyə toxundunuz. Bu barədə biz sizinlə danışma ışıq dəfələrlə. Mən mən mövqeyim dəyişmir indiyə qədər, yəqin ki, mövqeyim təsdiqlənir. O barədə ki, Türkiyə Qərb ölkələrinin, Qərb koalisiyasının nümayəndəsi kimi, NATO-nun üzvü kimi, Rusiya ilə uzun müddət dostluq, qardaşlıq, öpüşmək vəziyyətindən çıxmalıdır. Ona görə ki, başqa onun çıxışı yoxdur. Rusiya, Türkiyənin həm iqtisadiyyatı, həm siyasəti Qərb ölkələrinə bağlıdır. Yüz illərlə bu dünənki məsələ deyil. Ərdoğan buna bu tarixi öyrənibsə də, öyrənməyibsə də, ə, Stalin'in əllərinin elindən Türkiyəni qutaran İngiltərə və Birləşmiş Ştatlar olub. Uzun müddət Türkiyənin iqtisadiyyatını Amerika Birləşmiş Ştatlarından birinci növbədə əvvəlcədən İngiltərədən ondan sonra II Dünya müharibəsindən sonra İngiltərə bir balaca özü zəifləmişdi, onun iqtisadiyyatı. Ona görə müraciət etmişdilər Amerika Birləşmiş Ştatlarına ki, öz öhdələyinə götürsünlər Türkiyənin iqtisadiyyatına nağdi pul köçürmək, qızıl Bunu Türkiyədə unutmuyublar. Onu Erdoğan unuda bilər müvəqqəti. Amma onun da yadına salıblar ki, sənin müqəddəratın Stralensən çoxdan almışdı əlinə, əgər Amerika Birləşmiş Ştatları olmasa idi. Bax ona görə nəhayət 2000-dən sonra Erdoğan da belə bir fikrə gəlib ki, Amerika Birləşmiş Ştatları ilə əlaqələri bərpa etmək lazımdır. Bu 1. İkinci ədalət Məndən tələb eləyir, onu da deyim ki, bu gözdənilən səfər həm də Baydenə lazımdır. Bu barədə yəqin ki, sizin suallarınız olacaq Amerika'da olan gedən proseslər barədə. Burada ancaq onu qeyd etmək istəyirəm ki, Baydenə müsəlman seçicilərinin səsləri Noyabrda lazım olacaq. A, təşəkkür edirəm, siz bunu ə, toxundunuz, çünki Ümiyyətlə mən də dünən onunla danışırdım ki, Baydına diplomatik qələbə lazımdır özdə seçki ərəfəsində. Mənə hə də təxmin etdim ki, avqust-sentabrda ola bilər. Yəni seçkiyə maksimum yaxın, yəni isti-isti bax seçki kampaniyasının ən qaynar mərhələsində belə deyək Türkiyə vasitəsilə bir barışmaq mərasimləri təşkil etmək, Türkiyəni Ermənistanla barışdırmaq Yəni ki, arzu olardı ki, idealda Türkiyə, Ermənistanı da Azərbaycanla barışdırmaq. Amma mən düşünmürəm ki, bu Yuham Əliyevin dövründə baş verəcək. Siz hesab edirsinizmi ki, mümkün mümkünsüzcə bu ki, Əliyevə də gətirmək buna. Yəni yalnız Türkiyə-Ermənistan barışıqı olmasın, həm də Ermənistan-Azərbaycan barışıqı. Yalnızca gəlirsə mən hə bir ketəfə demişəm bu barədə ki, Amerika Birləşmiş Ştatlarının diplomatiyası bu balaca bir məqsədi qarşısında qoyur ki Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi Amerika Birləşmiş Ştatlarında qol çəkilsin. Ağ Evdə Bidenin e, deməli garanti altında. Ancaq Baydenin yox, yəqin ki Avropa Birliyin birliyinin də ancaq burada əsas garant Amerika Birləşmiş Ştatları olmalıdır. Ona görə ki bu həm də Joseph Baydenin keçirdiyi seçki kampaniyasına dəstək ola bilər. Böyük bir dəstəyi yox. Görünür ki, Amerika seçkilərinin xəbəri yoxdur Qarabağdan, Azərbaycandan, Ermənistandan çoxlarının. Amma ümiyyətlə siyasi nöqteyi-nəzərdən Baydanın xeyrinə ola bilər ki, e, deməli bu aydın məsələdir. Ona görə mən ümid eləyirəm ki, yəqin ki, seçkilərə yaxın bir neçə ay qalmış mütləq belə bir e, sülh sülh müqaviləsi qol çəkə bilər. O cümlədən də İlham Əliyevi Amerikaya dəvət edə bilərlər. Bax bu sözün altında həm deməli İlhamın ürəyindən keçən bir səfər əmələ gəlsin. O çoxdan deməli arzulayır ki, Amerikaya səfər yetirsin. Bax belə bir səfər mümkün olar. Amma bu o demək deyil ki, onu orada qarşılayıb onu şəchilmək münasibəti ilə təbrik edəcəklər. Seçilmək münasibəti ilə təbrik əmələ gələn şeydir. Sevirəm sizin bu ifadənizi. Əmələ gələn şeydir. <laughs> Əm birisə deyə bilməyəm. Və əslində mən düşünürəm ki, Əliyev nə qədər istəsə də, yəni bu illər uzun, xahiş etsə də, lobicilik etsə də ki, o da Vaşinqtona gəlsin, mən açıqı biraz bunu indiki şəraitdə gəri mümkün hesab edirəm çünki bu nəyin ki Qarabağ sülhünə görə açarı Qərbə verməkdir ki Əliyev buna kasiqariq sürətdə əleyhinədir. Bu həm də Bayden seçki kampaniyasına dəstəkdir ki biz də bilirük ki Putinin əl altıları o cümlədən İlham Əliyev də Bayden yox məs Trumpun qələbə çalmasını istəyirlər və bilirsiniz onlarda bir bir narrativ də var da. Vardır. Məsəl üçün Trump özü də bunu deyirdi. Trump deyir ki, mən məsəl üçün Nikki Haley-nin donorlarını mən hakimiyyətə gəldim cəzaalandıracağam. Yaxud kim mənə səs vermə, mən onları cəzaalandıracağam. Əslində bunların elə düşündüyü də budur. Yəni bu da əlavə bir faktor ola bilər ki, bəs sabah birdən biz Biden-ın yanında Vaşinqton'a getsək, birdən Trump gələrsə Ağ Evə nə olacaq? Ona görə mən bu məsələdə elə biram ki, biz müzakirə edə bilərik Əliyevin miyətlə marağındadır mı, istəyirmi? Əliyev miyətlə sülh istəmir. Bu, bu bu ən birinci yəqin ki, faktordur. Çünki nə qədər ki sülh yoxdur Əliyev danışıq üçün lazımdır. Amma sülh olandan sonra o olacaq adi bir fiqur. Sən də 5 ildən bir dəyişməlisən, 7 ildən bir dəyişməlisən və sairə. Başqa bir məsələ çox vacib bir məqam atxındız ki, Baydənə müsəlman seçicilərin səsi lazımdır. Həqiqətən də Biden'ın 2024 seçkisi 2020 seçkisindən onla fərqlənir ki, çox böyük sayda bir müsəlman seçicisi kontingentini itirib. İsrail-Fələstin hadisələrinə görə və Bəl. Türkiyənin yol ə, əli ilə onlara bir çıxış qazanmaq ki, bax mən Türkiyə mən ə, belə deyək ki, müsəlmanların yenə də yanındayam. Əslında son illə İsrail-Fələstin hadisələrində də biz görürük ki, biraz ə, siyasətini düzəltməyə çalışır Vaşinqton. Yəni bu baxımdan bəli, bu onun seçki kampaniyasına təhfə vermiş olardı. Həm də çox maraqlıdır ki, yəni 2020-ci ildə Tramp bunu İsrailin əli ilə edirdi. İsrailin yolu ilə başlanıb barışdırırdı. Amma kimi 2024-də isə Bayden bunu Türkiyənin vasitəsilə həyata keçirə bilər. Beləliklə 15 il sonra, belə deyək, Cenevra, Zürix protokolu yenidən dirçəldilə bilər. Yaşıya görək. Hər halda bu mən düşünürəm ki, dəqiqən də bu mümkün olası bir şeydir. Bəli, Seçxanım, Amerikada hər bir prezident seçkilərində iki mövzu irəli çıxır. Bax, bu günlərdə də mən deyərdim bir müşahidəçi kimi, Amerika Birləşmiş Ştatlarının cəmiyyətində rus-oxran müharibəsinə diqqət azalır, amma İsrail Hamas müharibəsinə diqqət yüksəlir. Bu deməkdir ki, həm müsəlman, həm də jud community-si Amerikada İkisi də aktivləşib. Onu da demək lazımdır ki, ümumiyyətlə tarix boyu jud community-si, Amerikanın jud community-sin çox hissəsi, Yahudi, Yahudi eə community-sin böyük hissəsi demokratlara səs verib, demokrat prezidentlərə səs verib. Amma bu demək deyil ki, respublikaçıların arasında doğrudan da onların görkəmli nümayəndələri azdır. Xeyr, bax bu gün təsadüf ki ə Amerika Birləşmiş Ştatlarının keçmiş İsraildəki səfiri Fridman və yaxud Donald Trampun eee köləkəni Kushner özü Yahududur. Bax onların Netanyahuya verdiyi məsləhəti ondan ibarətdir ki, orada etnik təmizlə təmizləməyi keçirsinlər ə, Qaza ərazisində. Başqa tərəfdən Tutaq ki, elə bir yahudi nümayəndələri var ki, Baydenlər narahattdılar ki, Bayden İsrailə kömək göstərir. Onlar istəmirlər ki, bax müəyyən bir yahudi kommunist kommunikas kommunikasiya komissiyasının iştirakı başa düşür ki, icmal, başa düş, dərk eləyirlər ki, Netanyahu'nun apardığı siyasət dünya ictimaiyyətini yahudi xalqının əksinə gətirə bilər. Yadınıza salın, e, ikinci dünya müharibəsinin nəticələri üzrə ondan qabaq Hitler'in apardığı siyasət almanlara nifrət yaratdı dünya ictimaiyyəti tərəfindən. O nifrət hələ indiyə qədər də Rusiyada qalıb, Rusiyaya kimi ölkələrdə. Onu mən e, fikrimi yekunlaşdırmaq istəyirəm. Yahudi ictimai aktivistlər istəməzdilər ki, Netanyahu'nun apardığı siyasət gətirib belə bir nəticəyə çıxarsın ki, dünya iqtisaimatı yahudilərdən üz döndərsinlər. Bax, bundan qorxurlar. Səfərdən gedir. Ə bu nöqtəyə nəzərən Biden çalışır ki, balansı saxlasın. Həm yahudilərin tərəfini saxlamaq istəyir, həm müsəlman seçicilərinin səsinə qazanmaq istəyir. Ona görə ki Siz fikir verdiniz də bu yaxınlarda Birləşmiş Millətlər Təşkilatının Təkrərsiz Şurasında qərar qəbulananda, Nataniyaxoya göstəriş veriləndə ki, məsləhət görüləndə ki, saxlamaq lazımdır müharibəni, Amerika Birləşmiş Ştatlarının nümayəndəsi veto verə bilərdi, amma vermədi. Bunun əksinə Nataniyaxo öz müayinələrini heç niroka göndərmədi ki, yəni ki biz protestiya elan edirik, etiraz edirik. Bax, belə bir vəziyyət alınır. Çox maraqlı vəziyyətdir. Ona görə də bax belə bir fonda Ərdağanın Vaşinqtona gəlməyi birbaşa da böyük bir, e, deməli səfər ola bilər. Bizə təxminən 4000-ə yaxın izləyici izləyir. Lütfən e, bəyənmə sayı cəmi 1200dür. Yadınızdan çıxmasın, həm də like eləyin. Yəni görsənən odur ki, Beydullah mənim bilmirəm siz bundan razısınızmı? Əslində Azərbaycanla olan razılaşma, yaxud bizim bölgə ilə, Cənubi Qafqazla olan razılaşma elə Türk-Erməni razılaşması olacaqsa əgər, yaxud Türk-Ermənistan razılaşması, yaxud Türk-Ermənistan-Azərbaycan razılaşması olacaqsa, bu qat-qat daha böyük bir ə, sövdələşmənin tərkib hissəsidir. Ə, yəni məsələn burada siz danışdıracaq məlum məğluma gəlkəli İsrail Fələstin də ola bilər. Hər halda unutmayın ki, Türkiyənin Hamasla sıx münasibətlərinin olması ümumiyyətlə Fələstin xalqı ilə ə, yəni bu, bu razlaşmalarda yəni Türkiyə bir çox o cümlədən siz bayaq Qara dənizinin adını çəkdiniz ki, Qara dənizdə də ordan da Türkiyənin ə. müstəsna rolu vardır və bu gün Qara dənizdə Türkiyə Rusiya qanot durmaqdadır. Rusiya hərbi dənizdə olanması və s. Yəni bunların neçə arasında Azərbaycan, Ermənistan istə balaca ölkələrdir. Amma belə deyək, daha böyük mənzərədə ziyan vurmağa qadir regiondur. Məsələn, Zəngəzur özü özlüyündə böyük bir şey deyil, amma əgər orada o sanksiya düşərsə, əgər orada müharibə olarsa, onun qat-qat böyük layihəni o cümlədən ə, orta dəhlizdə sual altına almış ola bilər. Yəni bu baxımdan bizim bir bir tərəfdən bəxtimiz gətirib ki, yəni Türkiyə kimi qonşumuz var və Türkiyə NATO ölkəsidir və dərdən də bölgədə güc sahiblərindən biridir və Rusiyaya belə deyək, dəyanış göstərən ölkədir. Şərin xanım, bir maraqlı bir ə, məqama sizin fikrinizi, diqqətinizi yetirmək istədim. Mən də soyuq duruş deyəcəydim, bəli. Görürsüz, Amerika Birləşmiş Ştatları Türkiyə rəhbərliyinə başa saldılar ki, əgər sizin köməyinizlə Qara dənizdən Rusiya flotiliyasını rədd edib çıxıb getsə, rədd eləyə bilsək, Qara dənizin əsas ölkəsi olur Türkiyə, hegemonu. Ona görə ki, Qara dəniz ölkələrinin arasında ancaq Türkiyənin belə güvətli flotiliyası var. Bax bu gün Artıq bu gün, o yer Rusiyan flotiyəsi Sevastopolda da tiyana e, bilmir, onu bombalayırlar. Bax bu Türkiyənin əlinə gözəl bir fürsət verir ki, Qara dənizdə dominant olsun. Ondan başqa təklif eləyirlər ki, buna da Türkiyə razı olacaq Ekerrli. Etiraz edən də yoxdur orada. Nə Balqanistan, nə Gürcüstan, nə Ruminiya Nə ə, Ukrayna etiraz edən deyirlər, 2-50lik qarşılayırlar Türkiyəni. İndi qalır Türkiyənin dominantlığı Cənubi Qafqazda. Amerika Birləşmiş Ştatları heç vaxt etiraz etməzlər ki, Cənubi Qafqazı versinlər Türkiyənin patronajına. Heç vaxt etiraz elənəzər. Ona görə ki Türkiyə Qərb ölkələrinin qaləçasının üzvüdür, NATO-nun üzvüdür. Mona kimi istraz eləyir bu gün. Təcəbbür etməyin, Azərbaycan imkan vermir. İlham Əliyev imkan vermir. Rusiyanın altından çıxmaq istəmir ki, Türkiyə gəlsin canıbı Qafqazda, həm Ermənistan'a, həm Gürcistan'a, həm Azərbaycanlar ağlığı elsin. Bu bizə sərf eləyən siyasət deyil, 100% Azərbaycanın e, deməli milli maraqlarına uyğun gələn məsələdir amma İlham Əliyevin maraqlarına uyğun gəlmir. Bizdə 100 əraziyəm. Ona görə ki, belə sadəcə Cənubi Qafqazda Rus əskan konsentiyentinə baxsaq, ə, hər üç ölkədə var. Son 100 ildə ümumiyyətlə belə bir vəziyyət olunub ki, hər üçündə də olsun. Ə, amma iki ölkə buna etiraz edir. Gürcüstan etiraz edir. Deyir ki, işğalçısan çıxmalısan. E <laughs> Ermənistan deyir ki, vaxt qoyuram çıxmalısan. Bax elə Lavrov da bu izvestiya müsahibəsində yenə onu deyirdi ki, biz Kətəmdə yeganə qüvvədir, biz sizi qorayacağıq. İnanmayın Qərbə. Qərb sizə heç bir təhlükəsizlik garantiyası vermir. Ermənistan açıq-aydın deyir ki, çıxmalısan. Gürcistan deyir ki, çıxmalısan. Çıxmalısan deməyən Cənub Qafqazda yeganə ölkə Azərbaycan rəhbərliyidir. Əli ona don geyindirir, ona bir ə, qana taxır, ondan bir angel, mələk düzəldir. Bu bu çıx demir onu. Yəni gə, bir gələn il artıq ə, son ildir çıxmalıdı, heç nə. Hər şey yerdə de, demirdə de, söz və zövqə də getmir və, və, və sairə. Ə, mən yeri gəlmişkən bir korrektə etməliyəm, çünki dünənki verilişdə mən Gürcüstanda işğal olunmuş ərazidə Sülməramların hərbi dəniz donanması ə, bazası Bəl. yaratmasından danışırdım. Orda çaşıb Cənubi Ossetiya demişəm, Abxaziya deməli idi. Nəsə, buyurun, buyurun. Xeyr, yox, həllə mən onu təsvir eləmək istəyirəm, mən də fikir verdim. Yaxşı ki, korrektiv eləciniz. Cəmaət düzgün başa düşəndə. Söhbət Abxaziyadan gedir. Abxaziyadan, bəli, bəli. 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 Heç çəpəsiz. Və bilirsiz, maraqlı nədir? Bu, bu həftə Azərbaycanda Salavyova bir belədəki ona qarşı bir qara piyar kampaniyası getdi. Bu özü özlüyündə gözəlmədir, çünki Salavyov bizim elitanın sevimlisidir, ona pullar tökülür və s. Ə, Ermənistanda o çoxdandır persona non gratadır. Amma bu qara PR kampaniyası axı bu, bu Salovyov da ağıllıdır. O da bilir ki, ə, Azərbaycanda necədir vəziyyət. O bilir ki, hər şey bütün bu onun hürənlər, üstünə qışqıranlar bunlar hamısı İlham Əliyevə tabe trollardır. Və ona görə də Salovyov belə bir hila işlətdi. O demədi ki, mən üzür istirəm Azərbaycanla bağlı dediyimə görə, yox, əksinə müdafiə et, öz mövqeyimi ki, düzələmişəm. Mən ağlıma gələni demişəm ki, mən hesab edirəm ki, Azərbaycan ola bilər. Amma İlham Əliyevə bir dənə kompliment dedi. Ki, mən bölgədə ən belə möhtəşəm liderlər deyəndə onlardan biri də İlham Əliyevdir, biri Loqaşenko da, biri Putindir. Və dərhalda bu qara piyar dayandı. Çox maraqlıdır. Bir də məqamı da deyim, sonra söz-sözə söz verəcəm. Elə bu həftə Ermənistanın Salavyovla bağlı daha bir qərar qəbul edilib. Bəli. Onun verlişləri bloklandı. Bax, belə mübarizə aparmaq lazımdır, kişi kimi. Bunlar yenə bunlar yenə ciddi bacı oldular Salavyovla. O İlham Əliyevi tərifləyən kimi. Mənim fikrimcə İlham Əliyevin ə şöbə müdirəyi o, Hökmat Hacıyev zəng vurub Peskova. Ona görə ki, Salavyov Peskovun sifarişi ilə Peskovun təlimləri ilə bəli, düşəliyir. Propagandistinə. Ona görə də mən belə fikirləşirəm ki, Hikmət Hacıyev çıxıb Peskova şikayət elib, İlham Əliyevin tapşırığı ilə sözsüz ki, Peskov da zəng vurub Salavyova bir balaca qulaq vurması buyurub ki, Biliriksən, Ermənlilərdən çox xoşun gəlir Marqaret Simonyandan. Amma bu dəfə gərək İlham Əliyevdən üzr istəyəsən. Bax bu hacı, amma mən düzü belə şeylərə böyük bir əhəmiyyət vermirəm. Ona görə ki, bilirsiniz 3 tulanın hürməyidir. Hikmət Haciyə hürr, Salavyov hürr və yaxud Peskovin özünə. Bunlar tulalar, tulalardı. Putinin ilhamın tullalarıdır. Onlar siyasətdə bir qərar qəbul etmək imkanları yoxdu bunların. Onlarınki ancaq Amerikanlar demişkən blab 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 blabla. Bəs salam, ondan başqa bunların əllərindən gələn bir şey yoxdur. Salagov bugünkü e, Cənubi Qafqazda və yaxud Ermənistanın daxilində vəziyyəti dəyişmək imkanı yoxdur. Nə qədər hürsə O görürsüz ki, hürməyini bağladılar Ermənistanda. Qərarı bağladılar, bundan sonra da Ermənistanda hürməyəcək. Əsas məsələ. Yəni eyni müqavilədə rəqabət eləyənlər Putin idi, Yoham Əliyev idi. Bunlardan söhbət aparmaq lazımdır. Mən razıyəm, sadəcə olaraq yəni Ermənistanın da, Azərbaycanın da Rusiyana belə müqaviləsi var ə informasiya mübadiləsi haqqında. Onun nə bilim 4-cü, 5-ci vəsair bəndləri pozluq ki, bir-birimizə şəratmayacağıq, nə bilim nə etməyəcək vəsairə. Yəni heç olmazsa öz imzaladığın sənədə hörmət edir. Ermənistan bunun əsasında bloklayır Salavyovo. Adamı çoxdan personalonqrat edib, onu dəvət edib, hədiyyə tutmur Bakı'nın etdiyi kimi, Bakı deyəndə ki, Əliyevin etdiyi kimi. Amma mütləq bağlayır ki, getə get də funksiya verlişləri ilə biz bloklayırıq. Və Azərbaycana bu adam qara yaxır. Deməli Həl. İlham Əliyevi təriflədisə bütün bu qara yaxmalarını biz bağışladıq. Sevincxanım, mən belə məsələlərə başqa bir raquşdan baxıram. Bilirsiz hansı raquşdan? Birinci növbədə onu mən özümə sübut etmişəm çoxdan ki, Rusiya diplomatiyası tupikdədir başın içirib bilmir yuxarı tüfrür buğ aşağı tüfrür saqqal bax fikir verin hətta o eee Kronkës City Hall-da olan hadisə ona da münasibətini bu dəqiqə Rusiya diplomatiyası bilmir o cümlədən də Lavrovun özü hara eee deməli kimi, gü, kimi günahlandırsınlar ona görə ki bir tərəfdən Deməli, Osletsçi qrupa deyirlər. Onu göndəriblər Tacikistan'a, Tacikərən. Tacikistanın bir müstəntiq qrupunu göndəriblər Tacikistanın bir kəndinə. Yəni ki, o kənddə guya İgilin, İgilinlə əlaqəsi var o kəndin. Göründü budur. Bir tərəfdən budur, o bir tərəfdən deyirlər ki, Ukrayna. Yaxşı, İgil hara? Ukrayna hara? Mən bilirsiz, bu Çerakt barədə öz fikrimi bildirmək istirdim. Hara və Ukrayna. İşıt hara? Ayşə. Söhbət ondan gedir. Mən özümə sual verirdim ki, bu işidin motivləri nədən ibarətdir ki, bu terroru Moskvada keçirib. Sən demə, çox belə sadə bir motivasiya var. İşidlə həm Xamasın, həm Həzbollanın, həm, nə, deməli, Gürcüstan partiyasının toquşmaları var. Çox ciddi toquşmaları var. Rusiyada həm Hamas-a, həm də e, deməli Hezbollaya, həm də Kürdistan partiyasına köməklik göstərir. Bax, bunun əsasında eşid Tehraktı keçirib ki, biz hələ bu da axırıncı deyil. Bunu da e, bəyanat veriblər ki, biz e, deməli davam edəcəyik bunu. Bu, bunu. Bu belə Ümumiyyətlə Rusiya diplomatiyası şey bax bugünkü o 28-də Lavrovun verdiyi müsahibədə də bilinir ki, Rusiya bilmir, gəh nala vurur, gəh mıxa. O cümlədən də Qarabağ məsələsində. Bax fikir verin. Lavrovun və Putinin dəfələrlə istifadə etdiyi o ifadə ki, Qarabağı biz almamışıq Azərbaycandan. Qarabağı Azərbaycana pay verən Nikol Pashinyan olub, axı bu Azərbaycanə vurulan zərbədir. Bunu aydın adi Azərbaycan şagirdi də başa düşür ki, Rusiya sən demə Qarabağın taleyini hələ həll edə biləmir. Ermənlər yoxdur orada, amma indiyə qədər fikirləşirlər ki, bunu həll eləmək olar. Nikol Pashinyanı qaytarmaqla Rusiyanın təsir altına Və bu rus diplomatiyasının bumerangıdır. Bu bumerangı atır, o bumerang göy fırlanıb gəlir öz burnuna dəyir. Ya da paşinyanı dəyişməklə, yəni bu sadə əsas stavka onadır ki, bizdə elə də... bir imkanları yoxdur onların. Hə. Onların elə bir imkanları yoxdur. Onlar elə də çalışırlar Nikol paşinyanı qaytarsınlar. Ona görə ki, o çevrilik məsələsi heç nəyə gətirə bilmir. O, Bunlar başa düşünlər ki, o çevrilikdən sonra vəziyyət daha da pisləşə bilər. Ermənistan cəmiyyəti fikrini çoxdan dəyişib Rusiya barədə. 2-ci Qarabağ müharibəsinin nəticələrilə Ermənistan cəmiyyətində nə Robert Kocharyan'ın, nə Serj Sarkisyanın resursları qalmayıb. Ermənistan cəmiyyəti nifrət eləyir Rusiya. Ona görə ki, onların nöqtəy nazarından Rusiya onları atıb Bəli, e, görsənən odur, amma evet. yəni vay o gündən ki, dəyişə bilsələr, qaytara bilsələr, bax onda bizim Qarabağımız nə gözdür. E... Müqayisə müqayisə etsəniz, o Putin bu gün Azərbaycanla Ermənistanı müqayisə etsəniz, siz çox gözəl görərsiniz ki, Azərbaycanda prezidenti dəyişmək Rusiya üçün bir stəkan su içmək kimi bir şeydir. Ermənistanda bu daha keçməyəcək. Bilirsiniz, elə ona görə də nonsense ondadı ki, ə, belə bir vəziyyətdə İlam Əliyev nə üçün Paşinyanın getməsinə çalışır? Yəni sən ona bək-bək yapışmalısan, çünki onun orada qalması ə, sənin hakimiyyətdə qalmandır və halk, ən əsası isə ə, Qarabağın Azərbaycan da qalmasıdır. O istəyərdi ki, qalsın, amma Rusiyanın təzyiqi altında qalsın. Söhbət bundan gedir. Yeri gəlmişkən terroru dəstəkləməklə bağlı, yəni biz görə-görə e, görə gəlmişik. Yəni nəyə görə Rusiyada ən populyar, ən e, çox inanılan versiya budur ki, Rusiyanın öz əlini işivdir, yaxud öz barmağı olub, yaxud özü bilib, yəni ki, bilib də bu e, bunu necə danmağlar? Yaxşı tutaq ki Amerika dediyinə inanmırsan, Qərbində də inanmırsan. Türkiyə ki sənə deyib, bu gün geri gəlməşinə heç bir şərt etmirlər onu, nə şərh etsinlər. Yəni biliblər ki bu, bu var. Və bunu nəyə görə adamlar inanırlar ki, burada Rusiyanın öz marağında olub? Çünki biz Rusiyanın dəfələrlə terror aktları nəinki törətməsini görmüşük. Eyni zamanda terroru yetişdirdiyini görmüşük. Yəni Rusiya bir terror dövlətidir. Bizim gözümüzün qarşısında olub PKK yetişdirən, onun mastermind-ləri, onun o arxitektoru, memarı ə, Primakov başda olmaqla Rusiya KGB-si olub. İlam Heydər Əliyevdən bu cür istifadə ediblər ki, özə Türkiye qarşı məxsus olub və bu gün də Türkiyə bu terrordan canlı qurtara bilmir. Bu gün də Türkiyənin ən vacib, eksistensial, ən həyati əhəmiyyətli təhlükəsi məhz bu PKK-dan gəlir. Ona görə o durmadan sur ərazisində əməliyyatlar keçirməkdədir. Mən ona görə bəli, adamlar Rusiyada cəmaat bunu başa düşür ki, yox, oxşamır, deyir bu terror o terrordan deyil. Fikir verin, o um... Patrushev həm Bortnikov çox maraqlı müsahibələr verdilər. Onların dediklərindən belə çıxır ki, Amerika Birləşmiş Ştatları və Britaniya və başqa ölkələr, qərb ölkələri xəbərdarlıq verəndə ümumi şəkildə veriblər. <laughs> yəni ki, bunların ürəyindən keçərdi ki, məlumatda yazardılar onların adlarını, familiyalarını, millətlərini, ünvanlarını işlədiyi yerləri keçsinə rahatlıqla çıxsınlar, gətirsinlər qulaqlarında teraktiv. Bu mənə nəyi deyir? Bu mənə şəxsən onu deyir ki, birinci növbədə həm Patruşevin, həm Bortnikovun, ikisinin də bəlkə də Narışkinin də xəbərləri olub bu hadisədən. Onlara xəbərdarlıq veriblər, ona görə ki, Rusiyanın Kəşfiyyat orqanlarının İŞİ ilə və Hamas ilə, Hezboll ilə, Kürdüstən partiyası ilə əlaqələri bu günə qədər var. Bu 1. İkinci məqam mən ona toxunmaq istərdim ki, yadınıza salmaq istəyirəm həm sizin, həm izləyicilərin. Siz Amerikada yaşayırsınız mə kimi. Bilmirəm o vaxt siz burada idiniz yoxsa yox. 9/11 sentyabrın 11-də dəhşətli bir ə, hücum keçirildi. Burdaydım, bəli. Mən əzə mən elə 10 elə bir gün əvvəl Pentagonda idim hətta. Bəli. Mənim çox gözəl yadımdadır. 2 saatdan keçmiş Vladimir Putin telefonunu qaldırıb George Busha zəng vurmuşdu ki, mən öz başarlığımı bildirmək istəyirəm. Yəni ki, Rusiyanın burada barmağı yoxdur. Mən şəxsən o 1-ci gündən bu günə kimi 99% Bilirəm ki, intuisiyam var da. Başa düşürəm ki, burada mütləq Rusiyanın ən aşağı səviyyə xəbəri olub bu halalar, bu teraktdan. Amma xəbərdarlıq verməyiblə Amerika Birləşmiş Ştatlarına ki, belə bir terakt baş verə bilər. Rusiya kəşfiyyat orqanlarının Osama Bennlad ilə çox gözəl əlaqələri olub. Və bu ə, dəhşətli hücumda Rusiyanda iştirak olub. Təəssüflər olsun ki, Cjor Buj W deyirlər ona. Buna bu versiyaya diqqətlə yanaşmayıb. Ona görə ki, birinci növbədə Vladimir Putinlə istəyib, yaxşı belə dostluq əlaqələri saxlatsın. İkinci növbədə də istəmiyib ki, öz kəşfiyyat idarələrini, reputasiyasını salsın aşağı. Bu əslində şipələri artıran məqamlardan biri də budur ki, bu gün Qərb təklif edir ki, gəl biz də öz ekspertsimizdən, biz ekspert biliyimizdən istifadə edərək sənə kömək edək ki, bu terror aktını araşdıraq y və Rusiya yaxın buraxmır. O bu həftə Lavrov dedi ki, ə, nə deməkdir əgər Amerika gəlsə istintaqa? onlar bütün versiyaları nəzərdən keçirəcəklər və deyəcəklər ki, Ukrayna burda əli yoxdur. Bizə belə bir istintaq lazım deyil ki, onlar deyəcəklər ki, orada Ukrayna əli yoxdur. <laughs> yəni əslində çox qeyri-diplomatik bir cavabdır. Və məhəiyyəti dedi də, dedi ki, yəni biz istəmirik kimsə bizə desin ki, burda Ukrayna ni prichom. <laughs> biz sübutə biz əksini sübut etməyə çalışırıq. Bizim istintaqımızın məqsədi odur ki, biz sübut edək ki, bu Kiyevdə hazırlanmış bir terrordur. Bir, bir deməli ə, ə, əməliyyatın anonsu da oldu ki, guya Azərbaycanda da bir terror aktı hazırlanırmış ə, və iddia olunur ki, Lənkəranın icra başçısının rəhbərinə qarşı səndimə suiqast planı var imiş. Sonra bir bir nəfəri dindirirlər, ifadə verir Bakıda, hərçoxsa səs yazıları Ə, və sonra artıq ə, deyir ki, orada bir Amerika vətəndaşını öldürmək yaxud İsrail vətəndaşını öldürmək planlara daxil etmək, ingilis dilə öyrədənlər və s. açıq mən düşünürəm ki, bu versiya COP29 yaxınlaşsa COP29-a qədər davam edəcək. Ə, yəni bu bunun sadəcə olaraq bir anonsuydu. Onun hələ təzə elementlərini bizə hələ təzə şou olacaq bundan ə və bu gözlənilərdir. Tamamən gözlənilərdir. Mən xatırladıram ki, Avroviziya ərəfəsində də Azərbaycanda belə bir şou göstərilməkdə idi ki, xüsusilə bir terror cəhətinin qarşısı alınıb ki, görə İran terror törədəcəkdi, nə bilim Amerika vətəndaşına qarşı, qərb vətəndaşlarına qarşı və s. və ilə xır. Əlbəttə bu DTX-ın belə bir əməliyatına inanan olacaqmı mən bunu deyə bilmərəm. Hər halda açıqam mən inanmıram çünki e, yəni gözləniləndir e, bütün bu yəni kopqa yaxınlar çünki biz bilirik ki kop 29-la bağlı e, Əliyevə çox hələ təzyiq olacaq faktiki olaraq o özü özünə qrüç çoxsa alıb. Yəni belə deyək də, de. çünki ona heç nə gözündə deyil. Ona ancaq COP 29 lazımdı ki, ə, belə partilər olsun, əl də sıxsınlar, show olsun və sair və laxır və əlbəttə ki, beynəlxalq oyunçular bundan istifadə edəcəklər. Sən öz zəif yerini göstərmirsən. Sən sən buna adi bir iqlim konfransı kimi yanaşmırsan. İqlim konfransı kimi sənin vəcvi olmamalıdır ki, ora kim gəlir, kim gəlmir və ona görə mənə görə ki Əliyeva belə bir qondarma DTX əməliyyatı lazımdır ki bax sizi öldürəcəklər amma biz onun qarşısına aldıq. Bizim DTX-ımız mübarizə aparır. Adamların başını yarır və sərə belə. Belə məlum ki o bu, bu ə, Moskvada olan əhvalat İlham Əliyev bir balaca ə, narahat edir. Ona görə də yəqin ki öz xüsusi xidmət orqanlarının rəhbərlərini bir-bir və yaxud müşavirədə dəvət edib onlara göstəriş verib. Onun əsasında da bu yaxınlarda Əli Nağıyevin bir məqaləsi çıxıb Azərbaycan da. Boş söhbətdir, belə trafaret söhbətlər, lozuqlarla yazır adətən ki, onun bir o qədər də müasir təsəvvürü yoxdur o təhlükəsizlik və məsələlərində. Amma ümumiyyətlə Azərbaycanı axırıncı 20 il, azı 15 il daxili siyasəti o vəziyyətə gətirib çıxardıb ki, Azərbaycan bu gün qaynar bir qazan ki, vəziyyətindədir. Özü də qapağını da İlham Əliyev bağlayır, açıb buraxmır parı. Parı bıraksa, o nədir? Par Azərbaycança nə deyirlər? Buhar. Buharı bıraksa Heç olmasa bir balaca ovzada bilər. Amma bu əksinə qapağını möhkəmləndirir, elə vurur da bağlayır ki, bir dəfəlik, deməli, güyə ki özünü müdafiə etsin. Amma bu çox yanlış siyasətdir. Bu mənə şəxsən onu deyir ki, çevriliş vaxtı yetişir. Dəyişilik vaxtı gəlir, çıxır. Bu dayandırılan, dayandırılan proses deyil. Belə vəziyyətdən çıxış yolu ancaq isyandır. Ancaq partlayış. Başqa yol olmayacaq Azərbaycanda. Başın, bir də moderatorlardan xahiş, lütfən, əm ehtiyac olmayan halda bloklamayın. Dünən mənim bir izləyicimizlə söhbətimiz olmuşdu. Vəlilikli, xüsusilə Vəlilik izləyici nick-nəmli izləyicimizi kim bloklayıbsa blokdan çıxarsın. Mən bir, eee, Azərbaycanda müzakirə olunan mövzuların biri də taksi sürücülərlə bağlıdır. Həqiqətən ə, taksilərlə bağlı bir artıq rəy verilmişdi, qərar verilmişdi. Ə, və ə, hətta hakimiyyətə loyal adamlar belə bu səhbi sorğulayırlar ki, bunun mənası nədir? Nəyə görə bütün Azərbaycandakı e, taksilərin rəngi ağ və qırmızı olmalıdır? Mən onlardan yalnız birini oxumaq istərdim. Osman Gündüz yazır ki, e, dəqiq xatırlayıram, uzun illər öncə taksilərin məhz sarı rəngdə olmasının elmi əsası ilə bağlı oturmuş tədqiqatlar belə var idi. Yəni hansı rəngin daha tez gözə çarpması ilə bağlı araşdırmalar, sorğular, tədqiqatlar aparılmışdı. Ona görə dünyanın çox yerində taksilər sarı idi. İndi hökumət deyir ki, taksilər ağ və qırmızı olacaq. Görürsən, hökumətin bu qərarı nəyə əsaslanıb? Beləvə, mənə dünən Ələfərlər və Rauf oğlu zəng getdi taksilərlə bağlı. Və çox maraqlı bir fikir səsləndirdi ki,dir Niyə görə ağ-qırmızı? Ağ-qırmızı hansı ölkənin bayrağının rəngidir? Çox maraqlıdır. Bu buda rənglərin içərisinə məs Rusiyanın bayrağının rənglərini seçmək. Və bu azmış kimi başqa bir məlumat da var. Bu isə ondan ibarətdir ki, Rusiyanın AB-nin sanksiyasında olan AvtoVAZ şirkəti Lada-ların sayını, Lada ə, hazırlamaq planlarını açıqlayıb və məlum olub ki, bu Avtovaz 1500 Lada-nı Azərbaycanda istehsal edəcək. Yəni bir tərəfdən Avtovaz 5% altında olduğu üçün production istehsalat aşağı düşüb, amma onlar Azərbaycan və Azərbaycan kimi bir neçə digər ölkənin hesabına onun istehsalını artırmağı gücləndir, gücləndirməyi düşünürlər. Və mən burada sırf bir təxmin səsləndirəm. Kim bilir, bəlkə də bu 1500 Lada kimə lazımdır? Lada maşını ilə deyilmi? Yəni siz daha aparıcı maşın şirkətləri ilə müqavilə imzalaya bilərsiniz Azərbaycanda onların production-unu təşkil etmək üçün. Amma kim bilir, bəlkə də bu 500 Lada hazır olandan sonra onlara veriləcək müqavilə ki, məs, ümumiyyətlə Bakının bütün taksi parkı həm Rusiya bayrağının rənglərində olsun və Rusiya maşınları olsun. Hər halda e, unutmayaq ki, COP 29-un Bakıda keçirilməsində Rusiyanın rolu olub. Bilmirəm, bəlkə bu özü də bir kompromis, güzəştdir. Yəni Bakını Belə deyək də, Rus bayraqlarını açıq sürətdə qaldıra bilmirlər. Bu yolla bayrağın rənglərini şəhərlə, şəhərimizə gətirmək. Mən sizin fikrinizə görə razıyam. Ələkbərin də fikrinə razıyam. Söhbət ondan gedir ki, qırmızı kimin simvoludur? Komunist partiyasının simvoludur. Qızıl öküzlərin. Bolşeviklərin simvoludur. İlham Əliyev də kimdir? Palidaro oğlu, mən demiş. Mən demişəm bunu. Politbüro onun ürəyindən keçir ki, Azərbaycan paytaxtında e, bolşeviklərin rəngi olan qırmızı rəngdə taksilər işləsin. Bu onun yadına öz keçmişini gətirir. Ki onun əsası Görbəyov -gör Heydər Əliyev ümumiyyətlə politbüronun üzvü olub və SSRİ dövlətinin onların sözləri ilə desək görkəmli xadimi olub. <laughs> Bax bu onun Nostalgiya sədir. İlham Əliyevin Palet Büro oğlu kimi nostalgiya sədir ki, qırmızı maşın. İndi o ki qaldı ağlara, o ağ maşınları, yəqin ki, ağ taksiləri müəyyən eə klientlər üçün istifadə edəcəklər. Bəlkə privilege deyirlər amerikanlar, bəlkə privilege maşınları olacaq. Bilmirəm, luxury maşınlar olacaq, nə olacaq. Amma qırmızı ümumiyyətlə bolşeviklərin bir də dəlilərin sevdiyi rəngdir. Dəli qırmızı sevar. Bu dəqiqdir. Amma bilirsiniz, yəni bir anlığına düşünün ki, bu nə qədər taksi sürücüsü üçün, belə deyək də, çörəyini əlindən almaqdır. Kimin ə gələri qurtarır kim iş yerini itirirsə deyir ki gedib taksibatlıq eləcəm pul qazanacağam və sən bu adamların da çörəyünü əlinə alırsan və nə oyun gedir e, yəni rəng dəyişmək birdən belə asan bir şey deyil ki biz Garabda görək yeri brendinqə gedəndə nə qədər ön pullar bunun üçün sərf olunur. Dövlət ə, bütün bu dəyən zərəri ödəyir ki, o bunun nəticəsində bu fərq məhz dövlət hesabına ödənilsin. Əvvəlcə dan edirlər, burada isə belə də post faktum qərar çıxardıq və bugündən qüvvəyə mindi və salam. Nə qədər adam bax buc çörəyindən qalmış olur. Bir məsələyə də toxunmaq istəyirəm. Moldovada referandum olacaq ə, bu payızda. Ə, ölkənin Avropa Birliyinə inteqrasiyasını istəyirsinizmi, istəmirsinizmi sualı ilə bağlı. Çox maraqlıdır, elə deyilmi? Bəli. Həli. Bir hissəsi Niestr yanı Rusiyanın işğalında. Ə, ölkə isə cavab verməlidir ki, biz Avropa Birliyinə inteqrasiya istəyirikmi? Nəyə gətirib çıxara bilər sizcə bu? Əgər Rusiya ordusu adəssanı ala bilməsə, amma ağlın kəsmə ada bilsin, Moldova Rusiya üçün Ermənistan kimi əldən çıxır. Keçir Rumuniyanın və Qərb ölkələrinin zəntinin altına. Ona görə ki, Rusiyanın Pridnestroviyenə əlaqəsi yoxdur. Heç bir köməyi də ola bilməz. Ordadakı Orda yerləşən rus əskərlərinin sayı bir o qədər də çox deyil ki, böyük bir çevriliş əmələ gəlsin. Ona görə onlarla Ukrayna ordusu çox gözəl bacara bilər. O ki, qaldı referandum ha? O referandumun nəticəsini mən qabaqcadan bilirəm. Bu referandumda məlum olacaq ki, Moldaviya əhalisinin böyük bir hissəsi, çox hissəsi Ruminiya ilə birləşmək istəyir və Avropaya daxil olmaq istəyir. Bunda da nə Lavrov saxlaya bilər, nə Putin saxlaya bilər, resursları qalmayıb, imkanları yoxdur. Bilirsiniz, həm Putin, həm də İlham Əliyev bu gün mənə bilirsiniz nəyi yadına salır? Bu itlər kimi şeyləri kastratsiya elirlər ki, bunların da davamı olmasın, cinsi əlaqəyə gələ bilməsinlər. Bax, onların ikisi də kastratsiyadan keçən e, deməli heyvanlara oxşayır. İkisi də, həm İlham, həm də Putin. Bu gün həmçinin dünən üzəsstirəməyə, Birləşmiş Ştatların Bakıdakı səfiri Mark Libe Azərbaycanda saxlanılan jurnalistlərin, həbsdə saxlanılan jurnalistlərin vəkilləri ilə görüşü bu barədə ABŞ səfirliyi məlumat yazdı. Birləşmiş Ştatlar mətbuat azadlığını dəstəkləyir və Azərbaycan hökumətini fundamental azadlıqlardan istifadə etdiklərinə görə həbs edilən bütün şəxsləri azad etməyə çağırır. Mənə maraqlıdır Azərbaycan da belə bir referandum keçirilərsə, onun nəticəsi nə olar? Halbuki Azərbaycanda bir seçki keçirilməyib ki, biz bilək ki, e, dördən nə qədər adam səs ümiyyətlə fəaldır, gəlir, gedir. E, amma maraqlı bir, maraqlı olardı bilmək ki, Azərbaycanda bu göstərici nə qədərdir. Qərb ölkələrinin əsas məqsədi ondan ibarətdir ki, bunu açıq demirlər, yazmırlar, amma bu aydın məsələdir ki hər hər bir ölkənin o cümlədən də Azərbaycanın daxilində müqavimət yoxdursa siyasi nə deyirlər o palizatçanı məhbusları tələb eləmək bir tərəfdə amma həll olunan məsələ deyil. Qərb ölkələri bunu tələb eləyə bilərlər dəfələrlə. Amma İlham öz nöqtəyə nəzərindən deyir ki, cəmiyyət istəmir axı küçə çıxan yoxdur. Kimdir tələb eləyən bu gün? Marağıs bilirsiniz nədir? İndi yadımıza mənim yadınıza çağırdınız. Mən bu mövzüyə toxunmaq istəmirdim, amma yadımıza yadımıza çağırdınız. Bu yaxınlarda mən belə bir Facebook-da belə bir məlumat rast gəldim ki, sən demə, deməli Azərbaycan Xalq Cəbhəsi Partiyasının lideri Əli Kərimli belə bir nəticəyə gəlib ki, sən demə hər il Azərbaycandan 100 min nəfər əhali gedir birbaşa Rusiyaya, köçür, iş axtarır, pul axtarır. Müharibə gedə-gedə Rusiyada o təhlükə olaqla Azərbaycan cəmiyyəti dur ayağa qalxır, gedir Rusiyaya, qaçır ölkədən. Amma Əli Kərim də bir şeyə öz diqqətini yetirmədi ki, bunlar qaçırlar 2 səbəbə görə. 1-ci nömrəli səbəb sössüz ki, diktatoradır. İlham Əliyevin dəhşətli diktator rejimidir. Ondan qaçırlar. Amma ikinci səbəb ondan ibarətdir ki, bunların müxalifətə ümidləri qalmayıb. Ona görə də qaçırlar. İki tərəfdən bu cemaət sıxılıb. Nə müxalifət liderləri var, Nə də key diktatoru ilə bacara bilirlər. Bədəm mən hesab edirəm ki, hər halda Rusiyagədən çörəyə görə gedir. Çörəyə təalan gedir. Yəni Ər. ki, ən böyük səbəb budur. Amma ə, xatırlıram ki, də ordan da hörmətli Əli Kərimli bizə iki ölkənin müxalifətinin nümunə gətirirdi ki, onlar seçkini boykot ediblər. Rusiya və Venesuela biz Ər. Rusiya müxalifətinin necə boykot etdiyini gördük mart ayının 17-ci -si və Venesuela müxalifəti də seçkiyə gedir. İki namizədinə keçirə bilib, üçüncüsinin namizədinə keçirə bilib və bu gün seçkiyə gedir. O başqa məsələ ki, seçkiyə qutusuna buraxılmasalar boykot edəcəklər də biz bizə növbəti dəfə və bizim müxalifətimizə də növbəti dəfə göstərəcəklər ki, boykot necə olur. Bildəbə manafla biz danışırdıq. Minnətdaram sizə Vəlidəbəy. Çox sağ olun. Çox sağ olun. Siz də sağ olun. İzləyicilərimizdən xahiş arılmazsa əvvəl lütfən bəyənin və paylaşın. Salamat qalın. Hoşbaxt olun. <laughs>